Aktyor İslam Mehrəliyev Zaurla Günaydın proqramına xanımı Nəzrin və övladları ilə birlikdə qatılıb. Aktyor həyat yoldaşına çalışmağa icazə vermədiyini açıqlayıb. Magistraturanı da bitirib, bu sahə çox çətindir, ona görə istəmirəm, məsləhət deyil. Deyirəm, otur evdə uşaqlarla məşğul ol. Sən işləsən ev işlərini kim görəcək? Nəzrin də incəsənət sahəsində təhsil aldığını vurğulayıb. Qeyd edək ki, İslam və Nəzrin cütlüyünün bir qız, bir oğul övladı var.